Qonağım Fransada yaşayan bloger Meydin Azərbaycan kanalının rəhbəri Məhəmməd Mirzəlidir. Biz bu günləri nələrdən danışacağıq? Bugünkü verəcəyimiz məlumatlar və müzakirəmiz inanın ki, sizdə şok effekti yaradacaqdı. İlham Əliyevin yalanı ifşa olunubdu. İlham Əliyev bildirmişdi ki, o prezident seçilməmişdən öncə öz biznesini, uğurlu biznesini ailəsinə keçiribdi, qızların adına keçirmişdi. Amma sənədlər ortaya çıxarıb ki, İlham Əliyev məhz 2010-cu ildə sənədlərə təqdim edəcəyi bir neçə şirkətini qızının adına keçiribdi. Və sənədə də təqdim edəcəm, bunu biz danışmırıq, sənədlər danışacaq. Eyni zamanda Sokarda Sokar Trading-in rəhbəri Anar Alizadə, digər bir Anar, Anar Ələkbərov, o isə prezidentin köməkçisidir. Bu iki şəxsi ailəyə birləşdirən cəhətlər, onların prezidentin qızları ilə indi ekranlarda şəkillərini gördünüz siz. Sırf onların sevgi, məhəbbət və yaxud da ki, şəxsi münasibətlərini mən nəzərdə tutmuram. Görün, biznes cinayətlərini bu şəxslər necə həyata keçirirlər. Sokarın Atlantik okeanında iki tankeri ələ keçirilibdir və yüksək məbləğdə rüşvət tələb olunur. Detalları danışacağıq. Məhəmməd bəy, salamlayıram sizi. Salam, hər vaxtınız xeyir olsun Tural bəy. Hər kəsdən ilk öncə xahiş edirəm, yayımı bəyənin, paylaşın, Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun. Sizdən gizlədilən bu kimi gerçəklərdən vaxtında xəbərdar olasınız. Gerçəklər nədən ibarətdir? Məhəmməd bəy, gəlin, Arzu Əliyeva barədə sizin məlumatlarınız var. Ailədə bir skandal yaşanır, hakim Əliyev ailəsində. Arzu Əliyeva barəsində fikirlərinizi bölüşün. Daha sonra mən anonsunu verdiyim məlumatları detalları ilə danışacağım. Bu günləri dövlət idarələrinə, prezident aparatına, dövlət təhlükəsizlik xidmətinə, daxili işlər nazirliyinə və baş prokurorluğa zəng olacaqdır. Və iki deputata zəngimiz olacaqdır. Söz sizə verir Məhəmməd bəy. Təşəkkürlər Tural bəy. Mən də hər bir izləyicini salamlayıram və hər kəsdən xahiş edirəm ki, canlı yayın bəyin paylaşsınlar. Tural bəy dediyi kimi az sonra biz Dövlət Təhlükəsizlik Xidmətinə, Daxili İşlər Nazirinə və o cümlədən də baş cinayətlərlə axtarış şöbəsinə zəng edib İlham Əliyevin bu oğurladığı korrupsiya əməlləri haqqında məlumat verəcəyik ki, qoyun araşdırsınlar. Nə olsun ki, prezidentdir. Bəli. Prezident olmasına rəğmən bu adam öz prezidentliyindən sui-istifadə edərək Azərbaycan xalqından milyardlar, milyonlar oğurlayıb, xaricə daşıyıb. Bəli, Tural bəy, Arzu Əliyeva haqqında onu deyə bilərəm ki, Arzu Əliyeva, bilirsiniz ki, 2019-cu ildə öz həyat yoldaşı Səmədi bıçaqla vurmuşdu, onu xəstəxanalıq etmişdi. Bunu mən demirəm, bunu demək olar ki, bütün ölkə danışırdı. Deyir, o da olmayan yerdən deyir, heç zaman deyir, tüsü çıxmaz deyir, belə bir söhbət var. Yəni, Arzu Əliyeva hazırda Anar Əlizadə. Bilirsiniz ki, burada iki Anar var. Biri Ələkbərovdur, biri Əlizadədir. Ələkbərov Leyla Əliyeva, yəni Leyla xanımın hazırda həyat yoldaşıdır, qeyri-rəsmi olaraq. Anar Əlizadə isə Arzu Əliyevanın qeyri-rəsmi məşuqudur. Mən bu günlərim demirəm ki, Arzu Əliyeva necə kimlə evləndi, filan elədi. Qeybət qırmaq fikrimiz yoxdur. Konkret olaraq sizə detallar bağda məlumat vermək istəyirəm ki, Arzu Əliyevaya, daha doğrusu İlham Əliyevin pullarını xaricə sokar, yəni Anar Əlizadə, Rövnəq Abdullayevin dayısı oğlu çıxardı və offshore-larda pulların yuyulmasında birbaşa bu şəxs iştirak edib və nəticədə İlham Əliyev bu günlərim ən axırıncı qiymət deyirəm, mən ən axırıncı deyirəm, əvvəllər demirəm, 700 milyon funt sterlinqə, yəni avroya İlham Əliyev özü və öz yaxınları üçün imarətgahlar, malikanələr alıblar. Həmən malikanələrdə xarici qonaqlara KKN qonaqlığı veriblər. KKN qonaqlığını kim təşkil edib, KKN ora kim gətirib, az sonra bunlar barəsində danışacaq sizə. Və bildirirdim ki, mən sizə yadınıza gəlirsə, bir il əvvəldən ki, Anar Əlizadə, Rövnəq Abdullayev ölkəyə KKN gətirirlər. Bütün məmurları bunlar KKN ilə təmin edirlər. Bəziləriniz inkar edirdiniz, deyirdiniz ki, belə bir şey ola bilməz. Amma sonradan Sədat Pekər çıxıb deyəndə ki, bəli, ölkənin bütün KKN Azərbaycanın sokar, korrupsiyalaşmış cinayətkar qrup gətirir. Sonra dediniz ki, ayda, Sədat Pekər görürsüz sirləri açdı. O sirri isə mən sizə bir il bundan qabaq demişdim. Yəni də, əziz dostlar,
Bizim burada dediklerimiz qibət deyil, faktdır və bu faktlarla da siz barışmalısınız, barışmağa məcbursunuz. O cəhətdən deyirəm, sizin milyardlarınız, milyonlarınız xaricə daşınır. Kimlər tərəfindən? Tural bəy az sonra sizə bununla bağlı ətraflı məlumat verəcək. Mən isə demək istəyirəm ki, bu işin başında cinayətkar qrup, SOCAR, terror təşkilatı dayanır. Mən bu təşkilata nə görə terror təşkilatı deyirəm? Euronews 2 gün bundan öncə bir məqalə yayımladı. Dəfnə Qaliziya, çox kümanki adını eşitmişsiniz. Maltalı jurnalist, bəli. Bu xanımın ölümündə sifarişçilərdən biri də rəsmən təsdiq olundu ki, SOCAR-dır. Azərbaycan adını dünyada rəzil, daşa, divara, nə bilim, ora, bura vuran SOCAR-dır. Sabahlarım Azərbaycanı terrorist bir dövlət kimi tanısalar, Əfqanistan kimi və yaxud da Suriya kimi və yaxud da digər bir, hər hansısa bir terrorun cəryan etdiyi ölkə kimi tanısalar, demin niyə belə oldu? Demin Azərbaycanın adı batır. Bəziləriniz yazırsınız ki, Tural danışırsan Azərbaycanın adı batır, Məhəmməd danışırsan Azərbaycanın adı batır. Azərbaycan adını biz batırmırıq. Beynəlxalq aləmdə SOCAR bu günlərim terror təşkilatına çevrilmiş bir qurum batırmaqdadır. Əziz Azərbaycanlılar, bu mənim sözüm deyil. Açın Euronews ingilisində bilirsinizsə oxuyun. Dəfnə Qaliziyanın ölümündə şəxsən Rövnə Qaldullayev, Anar Əlizadənin əl işi var. Və bu günlərimdə biz deyirik ki, Anar Əlizadə Arzu Əliyevanın məşuqidir. Bəli, bəli, Anar Əlizadə öz həyat yoldaşını Dubayda azdırıb. Mən deyəndə bəziləriniz deyirdiniz ki, belə bir şey ola bilməz. Amma Euronews və yaxud da dünyanın böyük mətbuatları bu dediklərimi artıq təsdiq etməkdədir. Nə durmuşuq, nə yatmışıq, qalxaq nəyəqa, haqqımızı istəyən, bizim milyonlarımızla Azərbaycanın adını batırırlar, bizim milyardlarımızdan elə özümüzə zərbə vururlar. O cəhətdən bununla bağlı az sonra danışacağam. Tural bəy, istəyirsinizsə siz əlavə fikirləriniz varsa bildirin bununla bağlı. Aha. Dəyərli Azad Söz izləyiciləri, keçirik bomba xəbərə. Əslində bu məlumatı mən 2 gün öncə Azad Söz kanalında efrində bir qədər danışdım. Amma detallı məlumatlara ehtiyac olduğu üçün təxirə saldım. Bu günləri bombanı partladırıq. SOCAR rəhbəri Rövnə Qabdullayevin dayısı oğlu Anar Əlizadə, SOCAR Trading'in rəhbəri, bunlar hakim ailə ilə və SOCAR Trading'in rəhbəri Anar Əlizadə neft məhsulları, neft boru kəmərləri, neft avadanlıqları, bax bunların satışı ilə, alışı ilə, satışı ilə da məşğuldur və bu Azərbaycan neftini daşıyan, amma gizli daşıyan, söhbət Azərbaycanda qeydiyyatdan keçməmiş, Azərbaycana pulu gəliri gəlməyən, qeydiyyatdan keçməmiş iki neft tankeri Atlantik Okean sahillərində Benin yaxınlığında ələ keçirilibdir. Mənbə SOCAR-dan verilən mənbədə məlumatda bildirilir ki, iki variant var. Ya piratlar ələ keçiribdir, ya da ki həmən ölkələrin, ya Benin, ya Nigeriya, ya da deməli hansı Burkina Fasoya dövlətlərinin sahil mühafizə xidmətləri ələ keçiriblər, ictimailəşməyib bu məsələ. Azərbaycan tərəfi ictimailəşməsini istəməyibdir. Tankerlər kimə məxsusdur? Leyla Əliyevaya. Hansı tankerlərdir? Vaxtı ilə iş adamı Mübariz Mənsimovun əlindən alınmış tankerlərdəndir. Məlumatda belə deyilir. Həmən tankerlər vaxtı ilə alınmışdır və Azərbaycanın həmən qeydiyyatdan keçməmiş neftini Afrikaya daşıyan həmən iki tanker saxlanılıbdır. Yüksək məbləğdə söhbət bildirildiyinə görə 50 ya 100 milyon arası puldan söhbət edir, rüşvət istəyiblər və həmən mühafizə xidməti, sahil mühafizə xidməti ya piratlar, onlar bunun qeydiyyatsız olduğundan məlumatlıdırlar və Azərbaycan hakimiyyətinə aid olduğunu bildirirlər və məlumatda o da bildirilir ki, İstanbuldan Beninə xüsusi təyyarə uçubdur və rüşvəti vermək üçün xüsusi təyyarə, özəl təyyarə ilə pul aparıblar və s. bu barədə məlumatda bildirilmir, pul aparılır. Amma SOCAR-a məxsus, Anar Əlizadəyə məxsus özəl təyyarə ilə Beninə təyyarə uçubdur. Mənbə bildirir ki, çox güman ki, rüşvəti vermək üçün. Azərbaycan pulları Leyla Əliyevanın şirkətlərinə məxsus tankerlərlə neftini daşıyır
məhz Anar Alizadənin vasitəsi ilə Afrikaya. Soruşa bilərsiniz ki, Afrika nədir? Bu uzaq. Xeyr, Afrikada hələ 2015-ci ildə Benində neft məhsulları zavodu açıb sokar və bir şəriki də var idi. Bu barədə mən danışmışdım. Az sonra şərikinin adını da, familiyasını bildirəcəm. Və onlar Azərbaycan neftini Afrikaya daşıyırlar. Söhbət Nigeriya ətrafı ölkələrdə həmən bazar, neft bazarını ələ almaqdır. Daha ucuz qiymətdə. Hansı ki, yəni Nigeriyadan ətraf ölkələrə Nigeriyanın satdığı neftdən və fərqli neft, Azərbaycan neftini, daha keyfiyyətli nefti həmin ölkələrə satmaqdır. Bu şəkildə Azərbaycanın pulları, nefti daşınır və oğurlanır. Yadınızdadır, İspaniyada Rövnəq Abdullayevin 2 milyonluq oğlunun 2 milyonluq saatı çıxdı. Nə vaxt bilindi? Tutuldu, oğurlandığı zaman bilindi. Getdi polisə müraciət elədi. Və İspaniya Avropa Birliyinə aid olan bir ölkədir və yəni mediyası azaddır. Yəni bunu əgər sahil mühafizə xidməti tutursa, məsəl üçün İspaniyada, ictimaiyyətə məlumat veriləcək və Azərbaycanın da məlumatı oldu ki, 2 milyonluq Rövnəq Abdullayevin oğlunun saatı oğurlandı. Amma Afrika ölkələri bilirsiniz, Azərbaycan tipli ölkələrdir və ictimailəşməyib, mediyaya getməyibdir, gizli saxlayırlar. Və çünki nəyə görə gizli saxlayırlar? Söhbət oğurluq neftdən gedir. Söhbət Azərbaycan büdcəsinə pul gətirməyən neftdən gedir, qeydiyyatsız neftdən gedir. Baxın, sizin pullarınızı, bizim pullarımızı belə oğurlayırlar. Bütün izləyicilərdən xahiş edirəm ki, yayımımızı bəyənin. 2000-dən çox bizə hazırda izləyən var YouTube üzərindən. 984 nəfər bəyənir. Bəyənin, paylaşın. Bunlar skandal yaradan məlumatlardır. Ailə daxilindəki skandala isə az sonra gələcəyik. İki Anar. Bir Anar Əlizadə haqqında danışdıq və onu hakim aliyə bağlayan cəhətlər, amillər, səbəblər nədir? Məhz Leyla Əliyeva, ümumiyyətlə Arzu Əliyeva, Məhəmməd bəy, sizə sözü verəcəm mən. Bəli. Bundan mütləq danışmaq lazımdır. Hər dəfəsində siz daha çox toxunursunuz. Biz görmüşük ki, hakim ailə İlham Əliyev öz qızlarını, məsələn, Leyla Əliyevanın vaxtında kimlə evləndirmişdi? Aras Ağalarovun oğlu. O, bəli. Ağalarovla. Elə bəli. Deyil mi? Milyard. Digər bir qızı Arzu Əliyeva kimlə evləndirilibdir? Səməd Qurbanovla. Onun da atası milyarderdir, Rusiyada milyarderdir. Anar Ələkbərovdan danışım. Yəni bunun vaxtı ilə sevgili olması və şəxsi münasibətlərinin olması barədə Leyla Əliyeva ilə münasibətlərinin olması barədə mən məlumat vermişdim və sübutlarla, şəkillərlə ortaya qoymuşduq, çox səmimi və s. Bunları danışmışdıq. Amma bəli. Anar Ələkbərov, prezidentin köməkçisi, ekranda gördüyünüz digər Anar, o iş adamı deyil, çoxlu pulları yoxdur, sadəcə icraçıdır, sadəcə menedjerdir, aylıq 50 min mi, 100 min mi paketini ayıl qoyur cibinə və qaranlıq işlərini görür, həm Heydər Əliyev fondunun, həm də İlham Əliyevin. Mən dünənləri iş adamı, Akkor Şirkətlər qrupunun keçmiş rəhbəri, qurucusu İlqar Hacıyevlə danışanda, ekranda da görmüşdünüz ki, Anar Ələkbərov məhz Leyla Əliyeva ilə və ortada da bir şəxs var idi, hansı ki İlqar Hacıyevin şirkətinin icraçı direktoruydu. Onu zorlama məddəsi ilə tutmuşdular və şirkətini bu şəkildə həbsxanada etibarnamə alaraq əlindən almışdılar. Anar Ələkbərovla, yəni yəqin ki Leyla Əliyevanın münasibətləri ciddi deyildi, sadəcə könül əylənilir və s. Bu məsələ, ümumiyyətlə bu mövzuları mən toxunmuram, toxunmaq da istəmirəm. Amma söhbət digər Anardan, Anar Əlizadədən gedir. Adam milyonerdir, milyarderdir. Sokarın rəhbəri Rövnəq Abdullayevin dayısı oğludur. Nihad Əliyev, hansı ki İstanbulda otel otağında öldürülmüşdü, onun qardaşıdır. İctimaiyyətə haqqında çox məlumat vermir, verdirmir, özü çıxmır mediyaya, danışmır və s. Amma biz onu ifşa etmişik və bütün Azərbaycan xalqı demək olar onu tanıyır. Söhbət milyarderdən gedir, söhbət iş adamından yox, Azərbaycan xalqının sərvətini oğurlayaraq milyarder olan şəxsdən gedir. Bunun isə məndə olan məlumata görə Leyla Əliyeva ilə dəli və narkoman Leyla Əliyeva ilə rəsmi evləndirmək istəyirlər. Çünki bunu can atan məhz Anar Əlizadədir. Çünki haqqında çıxan məlumatlar və sokarın batma ehtimalı və s. görür və hakim ailə ilə
daha sıx bağlılığa getmək istəyir. Əslində, Anar Əlizadə barəsində siz o biabırçı, onu biabır edən məlumatları vaxtında çoxdan da paylaşmışsınız. Həm İstanbulda, həm Dubayda onun əməklərindən. Aha. Hər kəsdən xahiş edirəm. Yayımı bəyənin, irəliləyən dəqiqələrdə daha iki bomba partlayacaqdır. Buyurun, Məhəmməd bəy. Bəli, Anar Əlizadə haqqında onu demək istəyirəm ki, bilirsiniz ki, az önce dediğiniz kimi, yani bu adamlar artık korkurlar ki, bunları da həbs edə bilərlər və onun qardaşı kimi öldürə bilərlər. Nihat Əliyev düşünməyin ki, elə belə yani boş-boşuna gəldi, öldürüldü. Hətta bu ailə deyirdi ki, Nihat Əliyevi güya ki, özü-özünü intihar edib, amma yalan idi. Faktik olaraq görünür ki, videoda Nihat özü-özünü öldürməmişdi. Nihat'ı vurmuşlar, yani hamam otağında, o video yaylana görmüşdü. Bütün Azərbaycan xalqı baxmışdı. Yani ona bir cəzi idi, ona bir xəbərdarlıq idi ki, yani ağıllı ol cünan. Və bu ağıllı ol xəbərdarlığından sonra Anar Əlizadə iş başına keçdi. Az öncə dediyiniz kimi, hakim ailəyə yaxınlaşmaq etmək istədi, özünü sığortalamaq istəyib. Və Rövnəq Abdullayev də həmçinin. Azərbaycanda baxsanız, illərləndir ki, Rövnəq Abdullayev Azərbaycan xalqı nifrət edir. Hətta illərləndir ki, Prezident İlham Əliyevdən tələb edirlər ki, Rövnəq Abdullayev cəzalandırılsın. Baxın da, niyə cəzalandırılmır? Anar Əlizadə niyə cəzalandırılmır? Amma Anarın qardaşı öldürülür. Niyə? Çünki o ona bir xəbərdarlıq idi. Və bu günlərində Anar Əlizadə o xəbərdarlıqdan sonra Əliyev ailəsinə yaxınlıq etmək istəyir. Və Əliyevin qızlarından birini caynağına keçirdib, onunla ailə münasibəti qurmaq istəyir. Səmədlə bu günlərin Arzu Əliyevanın arasında dəyməsi heç də boş-boş işlərindən ötəri deyil. Yəni ciddi məsələlər gedir. Fazura Azərbaycan xalqı yenə də öz yuxusundadır. Yenə də Azərbaycan xalqı İlham Əliyevin Qarabağ və yaxud da digər oyunlarına aldanaraq bu məsələlərin üzərindən keçir. Baxın da, adamlar qazın qiymətini qalxır. Heç kəs heç nə demir. Adamlar milyonluq malikanə alır, heç kəs heç nə demir. Adamlar 2 dənə tankeri gedib Afrikada tutuzdururlar, piratlar tərəfindən ələ keçirilir və 100 milyonlarla rüşvət istənilir, aparıb həmən rüşvəti verməyə hazırdırlar. Heç kəs heç nə demir. Nə vaxta qədər susacaq, nə vaxta qədər dinməyəcəyik? Və bu ölkə Naxçıvan klanı üçün mü yaradılıb? Bu ölkə Naxçıvan klanının qəsb olunması üçün mü yəni yaradılıb? Buna bu ad verilib, bunun üçün buna bayraq düzəldirib, buna cəb düzəldirib, buna him yazılıb ki, Anar Əlizadə qardaşı biabırçı vəziyyətdə dünyasını dəyişən bir şəxs. Özü Dubayda, daha demirəm də bu efirdə, Medin Azərbaycan girib dokumental film çəkmişəm onunla bağlı. Nə eləyib? Səma adlı bir əxlaqsız mənə yazdı ki, onun nə hoqqalardan çıxdığını Medin Azərbaycanı yazıb Anar Əlizadə baxa bilərsiniz, görə bilərsiniz. Yəni, biabırçı bir insanlar... kokain avdətçisi, qadın avdətçisi, əclaflıq avdətçisi, şərəfsizlik avdətçisi olan bu insanlar gəliblər Azərbaycan xalqının başında durublar və onlara zülm edirlər. Və biz sustuqca bunlara zülm edirlər. Baxın da, Sokar 3 gün bundan öncə açıqlama verdi ki, qazın çıxarılmasında, hasilatında artan qiymətlərə görə biz qiymət artırırıq. Neft aşağı düşdü, 35 dollara, 30 dollara qədər düşmüşdü. Benzin qiymətini aşağı saldılar, salmadılar. Neft 80-90 dollara bu günlərim qalxıb, qazın da qiymətini qalxdılar. Niyə? Səbəb nədir? Da, bax, bu nədir? Düşəndə salmırsınız, qalxanda amma hər şeyin qiymətini qalxırsınız. Nədir bu sizin Azərbaycan xalqı ilə düşmənçilik? Əziz Azərbaycan xalqı. Azərbaycan xalqını 5-6 nəfər insan pullarını mənimsəyir hazırda. Onlardan biri Rövnəq Abdullayev, Rövnəq Abdullayevin ailəsi Natavan, bacısı Səidə, balcı Natavan, həyat yoldaşı Məlahət. Bax, sizə bir indi o qalanlardan çəkəcəyəm. Bir dənə misal çəkmək istəyirəm. Şəxsən Rövnəq Abdullayevin həyat yoldaşı 100 min avrodan çox pul xərcləyiblər. Gəlib tək Rövnəqin həyat yoldaşından söhbət gedir. Mənim üzərimə vəkil göndərib ki, Məhəmmədi məhvirin orada. Amma bu alınmayacaq. İndi keçirəm obruçların adına. Anar Əlizadə. Anar Əlizadə mənə qarşı 2 dəfə sui-qəsd törədib Mehriban Əliyevanın sifarişi ilə, Sokarın pulları ilə, Azərbaycan xalqından oğurlanan pullarla, Rövnəq Abdullayev komandası ilə, tək Anar Əlizadə eləməyib bunu, Sokar terror təşkilatı bunu edib mənə qarşı 2 dəfə sui-qəsd ediblər, şəxsən Mehriban Əliyevanın təlimatı ilə, göstərişi ilə. Hətta fikir verdiniz İlham Əliyev. Orada Fransa 24 kanalının jurnalistlərinə sual verəndə ki, Məhəmməd Mirzəni siz vurdurmuşsunuz, dedi ki, mən şəxsən vurdurmamışam. Demədi, ha, bizim aliyyə aidiyyəti yoxdur. Demədi, mənim qızıma, mənim həyat yoldaşıma, Tural bəy, demədi, yaxın qohumlarıma aidiyyəti. Dedi ki, şəxsən mən elətdirməmişəm, başqalarını deyə bilmərəm.
Yəni Mehriban Əliyeva da bunun sifarişçisi. İlham Əliyev də bunu çox gözəl bir. O cəhətdə İlham Əliyev indən özünü sığortalamaq istəyir ki, bax mənlik burada bir şey yoxdur, həyat yoldaşımdır. Və deyirdi axı, diktator qaçanda heç zaman həyat yoldaşını özündən aparmır. Və üçüncü şəxs İlham Əliyevin ailə üzvləri, şəxsən İlham Əliyevin qızları, şəxsən İlham Əliyevin həyat yoldaşıdır ki, Azərbaycandan milyardlar, milyonlar uğurlar. Və dördüncü şəxs o adamdır ki, Kamaldin Heydərov. Onu Azərbaycanın daxilində pul verən kişi kimi tanıdırlar. Onu Azərbaycanın daxilində iş verən kişi kimi tanıdırlar. Ha, başda dönərmişsin. Ölkədən milyardlar oğurlayır, offshore-lara çıxardır, offshore-larda özündən milyonlar alır, oğlanlar üçün yaxşı şərait qurur və o qəpik quruş yerdə qalan pullarla da 2-3 dənə zavod açdırır və insanları işlədir. Elə bir ki, öz pulunuzdan sizin özünüzü hambal eləyir və çıxıb deyirsiniz ki, çörək verən kişidir bu. Bax, bu insanlardır Azərbaycan xalqının milyonlarını oğurlayan, bu insanlardır Azərbaycan xalqının milyardlarını oğurlayıb və onları kölə kimi öz fabriklərində işlədir və Azərbaycan xalqının bəzi üzvləri deyir ki, çörək verən kişilərdir. İlham Əliyev onda belə çıxır ki, sabahların pensiyan 5 manat qalxsa, sizin öz pulunuzdan uşaq pulunu 30 manatdan insanlara versə, çox güman ki, bunu eləyəcək, çünki İlham Əliyevin reytingi çox düşüb. İlham Əliyev bu günləri bu reytingi itirməməkdə öntəri nə desəniz edir. Nə desəniz eləyər. Hətta həyat yoldaşı Mehribana kiməsə fəda verər ki, o reytingi itməsin, hakimiyyətdə qalsın. İlham Əliyev çox güman ki, bu yaxınlarda, bax indən deyirəm, qazın qiymətin qalxısı və bu yaxınlarda nəyinsə qiymətini artıracaqlar ki, məsələn, pensiya 3 manat artıra bilərlər, əmək haqqın 5 manat artıra bilərlər, 2 manat nəyinsə pulunu artıra bilərlər ki, güvə ki, İlham Əliyev bay işləyir bu ölkədə. Yəni sizi aldadılar Azərbaycan xalqı. Kəmalətdə, Rövnəqidə, Sokar terror təşkilatı, Danır Əlizadətdirsə, İlham Əliyevdə və onun ailə üzvləri də. Aldanmayın. Konkret olaraq bu insanlar sizi qəsb etmək üçün bu ölkənin başındadırlar. O insanlar üçün maraqlı deyil. Nə Qarabağ maraqlı deyil, nə ölən əsgərlər maraqlı deyil, nə Qarabağ veteranları maraqlı deyil, nə Azərbaycan xalqının bugünkü yaxşı yaşamı, yaxşı durumu maraqlı deyil. Bu insanlar üçün yalnız və yalnız öz ailə maraqları maraqlıdır və bu günlərində özləri üçün keyf edirlər. Mən indi İlham Əliyevin yalanı ifşa edəcək. Hamınızın tanıdığı Azərbaycan Demokratiya Rifah Partiyasının sədri Quba Dibadoğlu bir bomba parçalanan bir məlumatı paylaşıbdı və sənədlərlə, sübutlarla İlham Əliyev görün necə yalan danışır. İlham Əliyev çıxışında bildirmişdi ki, hansı ki İtaliyanın bir qəzetinə, La Repubblica qəzetinə müsahibə vermişdi və bildirmişdi ki, o 2003-cü ildə prezident seçilməmişdən öncə uğurlu biznesmen olubdu və bunu güya hamı bilir. Uğurlu biznesmeni olması praktika satmağı ilə bilinmişdi. Amma bildirir ki, o biznesində prezident olduğu vaxta kimi bizneslə məşğul olubdu. Ondan sonra prezident seçiləndən sonra qanuna tabi olub bizneslə məşğul olmayıb. Onun adına mülk olmayıb, şirkət olmayıb. Baxın görün İlham Əliyev necə yalan danışır. Mən demirəm. Bunu şəkil deyir. Bunu sənəd deyir. Sənədlər danışır, Tural Sadıqlı danışmır ki, İlham Əliyev yalan danışıbdır. O 2010-cu ildə öz adına olan şirkətini, mülkünü qızının adına keçirir. Ekranda sizə təqdim edirəm. Baxın, məlumatı isə oxuyuram. Hər kəsdən xahiş edirəm. Videonu bəyənin, paylaşın, yayın. Hər kəs xəbərdar olsun İlham Əliyevin yalanlarından. 22 oktyabr 1997. 7-ci ildə Rakoston Limited və Riston Limited şirkətlərinin birgə təsisçiliyi ilə Beckford Services Limited şirkəti yaradılıb. Bu iki şirkət Beckford Services Limited şirkətinin səhmlərinin 4 dekabr 1997-ci ildə Sokar vitse prezidenti vəzifəsini icra edən parlament üzvü İlham Əliyevə və Mehriban Əliyevaya transfer edib. 22 iyun 2010-cu ildə İlham Əliyevə və Mehriban Əliyeva həmin şirkətin səhmlərini Leyla Əliyevaya ötürüblər. Söhbət 2010-cu ildən gedir. İlham Əliyev artıq ikinci prezidentliyinin ikinci ilində idi. 15 dekabr 2014-cü ildə Leyla Əliyeva həmin səhmləri British Virgin adalarında fəaliyyət göstərən Sony Morsh Limited şirkətinə transfer edib. 13 noyabr 2015-ci ildə Sony Morsh Limited səhmləri British Virgin adalarında fəaliyyət göstərən
Sartate Limited şirkətinə transfer edib. 18 dekabr 2015-ci ildə Sartate Limited səhmləri Man adasında qeydiyyatdan keçən Token Limited şirkətinə transfer olunub. Hal-hazırda səhmlər Token Limited şirkətinə məxsusdur. Burada diqqəti ən azı 3 məqam çəkir. İlham Əliyev prezident olduğu 2003-2010-cu illər ərzində də səhmləri olubdur. Hansı ki, o bildirir ki, onun prezident 2003-cü ildə seçilənə qədər yalnız biznesi olubdur. Amma söhbət 2003-2010-cu illər arasında biznesindən gedir. Yəni, La Republika'ya verdiyi müsahibədə dediyi kimi, heç də biznesinin hamısı 2003-cü ildə ailəsinə ötürməyib. İkinci məqam, ailəyə məxsus olan səhmlər bir neçə şirkətlərə ötürülməklə onların izinin itirilməsi istiqamətində davamlı əməliyyatlar aparıb. Üçüncü foto bölməsində İlham Əliyev və Mehriban Əliyevanın adlarının qarşısında göstərilən ünvan Sokarın köhnə ofisidir. Backford Services Limited şirkətinin 2010-cu ildəki səhmdarı barədə məlumatı təsdiq edən sənəd foto bölməsində yerləşdirilib ekranda onu görürsünüz. Bu mənim dediklərim deyil, bu İlham Əliyevin şirkətinin transferinin sənədidir. Baxın, dünyada belə ifşa olunur İlham Əliyev, yalanları isə davam edir. Bu məlumatları ADR hərəkatının, daha doğrusu partiyasının sədri Qubad İbadoğlu özünün səhifəsində paylaşıbdır. Tural bəy. Buyurun, buyurun. Mən abi etmək istəyirəm. İstərdinizsə, mən bir dənə bunu sınaqdan keçirmək istəyirəm bir dəqiqə. Adını çəkmədən zəng edim. Aha. Götürəcəklər mi? Dövlət Təhlükəsizlik Xidmətindən zəng edirəm. İnşallah götürərlər. Çünki götürmürlər heç vaxt. Mən zəng edirəm bunlara. Bilmiyorum, sizlərə belə olur yoxsa yox. Artıq heç kəsin telefonuna cavab vermirlər. Dövlət Təhlükəsizlik Xidmətində. Baxın. Dövlət Təhlükəsizlik Xidmətinin qaynar xəttinə zəng edirəm və İlham Əliyevdən onlara şikayət etmək istəyirəm. Dövlət Təhlükəsizlik Xidməti adil bir qurum olmalıdır. Onlar üçün fərq etməlidir ki, bu adam prezidentdir, bu adam nazirdir, bu adam kimdir. Bunlar konkret olaraq korrupsiya əməllərini araşdırıb, hətta prezident olsa belə həbs etməlidirlər, qollarına qandal vurmalıdırlar. Amma görünən bundan ibarətdir ki, Dövlət Təhlükəsizlik Xidməti heç kimin telefonuna cavab vermək istəmir. Bəli, Azərbaycan xalqı. Gerçəklər bundan ibarətdir ki, Tural bəy dedi, İlham Əliyev həmən qızlarının həyat yoldaşının adına keçirdiyi villaları, sənədləri, nə bilim o pulları, malikanələri hamısı Sokarın üzərindən edib. Bəli, mən Sokarla barədə dəfələrlə Dövlət Təhlükəsizlik Xidmətinə zəng edib şikayət etsəm də, axırda bax belə oldum. Baxın, belə oldum. Bax belə oldum. Axırda gəldilər, kəsdilər. Təəssüf olsun ki, mən başımın arxasını görsədə bilmirəm. 16 santimetrdə başımın arxasını kəsiblər. Şah damarıma qədər. Yəni, Azərbaycanda heç ilə şikayət etmək mümkün deyil, əziz Azərbaycan xalqı. Şikayət edənlərin sonu kəsirlər, doğrayırlar və yaxud da yuxa çıxardırlar, öldürürlər. Allah şükür olsun ki, mən Fransadayam, bu günləri ən azından hazırda qorunuram, qorunma altına yaşayıram və mən mühafizə olunuram. Yoxsa Azərbaycanda olsaydım, indiyə mənimlə adım qalmışdı, nə sanım qalmışdı, yoxa çıxartmışdılar. Yəni, sözümün canındadır ki, bu günlərim ölkədə 3-4 dənə qurum var ki, bunlar Əliyev ailəsinə canla, başla, kölə kimi xidmət edir. Sokar terror təşkilatı, Dövlət Təhlükəsizlik Xidməti insanları yoxa çıxardan, insanlara zülüm verən, insanlara işgəncə, maşını kimi insanlara əzən, Azərbaycan xalqına zillət çəkdirən bir qurumdur. Dövlət Təhlükəsizlik Xidmətinin adı dəyişilməlidir. Dövlətinə xəyanət edən bir təşkilat kimi təqdim olunmalıdır. Çünki bunlar heç biri dövlətə xidmət etmirlər. Yalandan ildə bir dəfə, 2 ildən bir çıxırlar, gedirlər hər hansısa bir yerdə vurulmalı icra hakimlərinin qoluna qandal vururlar və aparıb içəridə öldürürlər həbsxanalarda. Sonra deyirlər ki, biz dövlətin suverenliyini müdafiə edirdik. Budurmu? Dövlətin suverenliyini müdafiə etməkdən ötəri mən zəng edirəm sizə, deyirəm ki, İlham Əliyev oğrudur, İlham Əliyev qatildir, İlham Əliyev Azərbaycan xalqının qanını içən bir zəlidir.
bu insan haqqında tədbir görün. Yaxşı, İlhamdan qorxursunuz, yaxşı. Bəs Adnan Əhmədzadə barədə mən sizə məlumat verəndə niyə cavab vermirdiniz? Adnan Əhmədzadə barədə sizə məlumatlar verdim, dokumentalni, Dua bəy bunlara dokumentdən sübutlar təqdim elədim. Aciz qaldılar. Qarşımda susdular, mənə dedilər 40 gün, 2 ay, 3 ay, 5 ay, artıq 1 ildir ki, mənə dövlət təhlükəsizlik xidməti cavab vermir və bu günlərində zəng etməyəmə rəğmən telefonlarımı götürmürlər. Niyə? Qorxursunuz götürməyə. Götürün, cavab verin. Deyin, araşdırma hələ davam edir. Deyin ki, hə, bu susuzdur, bu adamın susu yoxdur. Niyə demirsiniz? Niyə mənə e-mail yazmırsınız ki, bu verdiyiniz məlumatlar səhvdir? Axı, bilirsiniz ki, məlumatlar düzgün. Bir günlərim məcbur ol bu insanlar tutmağa. Məcbur olacaqsınız, qollarına qandal vuracaqsınız. O zaman deyəcəksiniz ki, bax, biz saxladıq, biz tutduq korrupsiyonu. Bu gün tutunda bunlar Azərbaycan xalqının milyardlarını aparıb xaricdə insanları öldürtdürürlər. Dəfnə Qaliziyanın ölümündə bir nömrəli iştirakçısı Sokar terror təşkilatıdır. Azərbaycan Neft Oil Company deyir, bu insanlar insanlara qarşı terror edirlər. Baxın da, görmürsünüz, mən Azərbaycanlıyam, mənə bunu eləyiblər. Görün, indi bunlar başqa millətlərin nümayəndələrinə nə eləyərlər. Rövnəq Abdullayev hər dəfə barabağır ki, biz heç kəsinə işimiz yoxdur. Bəs sən heç kəsinə işin yoxdursa, sənin arvadın, özün, qızın, nəvən, oğlun, məni niyə görə narahat deyirsinizsə, Parisdə məhkəmə vermirsiniz? Elə bilirsiniz ki, Fransa istintaqı bundan xəbərdar deyil. Elə bilirsiniz ki, Fransa istintaqı bilmir ki, sizsiz narahat olan, Əliyevlər, Paşayevlər, Əliyevlər çıxıran, Paşayevlər klanı narahat olan və sizə əmir verməklə Adnan Əhmədzadəyə, Anar Adnan Əhmədzadəyə, Anar Əlizadəyə, Rövnəq Abdullayevə və onların ətrafında olan insanlara sifariş verməklə siz gedirsiniz, kriminal qruplar göndərsiniz üstümüzə. Elə bilirsiniz ki, bunu istintaq bilmir, çox yaxşı bilir, hər kəs bilir, gerçək Rövnəq Abdullayev. Sənin necə cinayətkar olduğunu məhkəmədə mən sübut edəcəyəm. Sənin necə bir yaramaz, axmaq insan olduğunu və sənin ailə üzvlərinin də necə yaramaz olduğunu mən göstərəcəm, Tural bəy. Mən sizə dedim, keçən dəfə göstərə bilmədim, amma bu canlı yayından sonra mütləq sizə göstərəcəm. Rövnəq Abdullayevin balcısı Natavan öz işçilərini qul dövründə insanları döyən kimi döyür. Onları əziyyət verir, onları alçaldır, onların şəxsiyyətini ayaqları altına atır. Niyə? Çünki 5 manat, 3 manat pulları var bu insanların. Qudurub bu Abdullayevlər ailəsi. Artıq özlərini sığa bilmirlər bu dünyaya. İstəyirlər ki, bu dünya onların olsun. İstəyirlər ki, istədikləri insanı öldürsünlər. İstəyirlər ki, istədikləri insana işgəncə versinlər. Və bu da bariz nümunəsidir. Hər dəfə göstərirəm ki, bəlkə Azərbaycan xalqı ayıldı. Bəlkə Azərbaycan xalqı öz haqlarına sahib çıxdı. Mən bu gün burada sizin üçün danışıram. Özüm üçün lazım olsaydı, mən çoxdan susardım. Çoxdan susardım elə şeylərin qarşılığındakı, siz həyatı boyunca təsəvvür edə bilməyəcəyiniz şeylərin qarşılığında. O cəhətdən bu insanların qədrini bilin, yəni bizlərin. Bugün danışırıqsa, şükür edin ki, biz bu günlərim danışırıq, sizin üçün danışırıq, sizin üçün dövlət təhlükəsizlik xidmətinə zəng edirik, sizin üçün özümüzü təhlükəyə atırıq, tək mən yox, Tural Sadıqlı və digər insanlar. Məqsədimiz bundan ibarətdir ki, səsiniz çıxardasınız. Mən istəyirəm ki, baş prokurorluğa da bir zəng az sonra. Bizim bəli, bəli. Bizimdən izləyən 3400-dən hər kəsdən xahiş edin, bir dəfə yayımızı bəyənin, bəyənməmsinizsə. Burada, məsəl üçün, biri yazıbdır bu trollardan. Tural Sadıqlının danışdıqları, bütün dediyilə verdiyi informasiyalar, yaydığı məlumatlar hamısı yalandır, uydurmadır. Əsasdır. Əsassızdır. Baxın, mən danışmıram, Tural Sadıqlı, Məhəmməd Mirzəli danışmır. Ekranda sənət görürsünüz, sənət danışır. Çıxarılmış sənətdir, hansı ki bu Pandora sənədləridir. İlham Əliyev, Mehriban Əliyevanın adı, transfer etdiyi məbləğlər, şirkətlər, sənəd bax budur. Bax bu, bundan sonra bax bunu göstərmək lazımdır. Bax DTX rəisi Əli Nağıyev oğlu ilə gedir Şuşaya. Şuşaya gedib şəkil çəkdirir. Oğlu DTX əməkdaşıdır. Ya kimdir? Oğlu ilə Füzuliyə kimi gedirlər. Füzulidə, Zəngilanda, Cəbrayılda hansı ki yeni istixanalar var, agroparklar var ki, oğluna keçiribdir. Bu adamın rəsmi təkcə bir rəsmi agroparkı, Bina Agroparkının öz saytlarında yerləşdiribdir. 67 milyonluq mülkü var, kapitalı var. Təsəvvür edirsiniz, 67, sizin üçün fantastik rəqəm. Bunu mən demirəm, bunu Əli Nağıyevin oğlu İlham Nağıyev özü deyir, özü sənədlərini göstərir ki, 2019-cu ilin bizim biz sadəcə agroparkının əmlakı kapitalı 67 milyon manat olubdur. Bu bir neçə il əvvəl 2015-ci ilə kimi isə
Təhsil Nazirliyində 900 manat maaş alan adı belə gedən bir işçi idi, məsləhətçi idi. Bu məsləhətçi Təhsil Nazirliyində necə bir neçə ildən sonra 67 milyonluq kapitala sahib olur, təkcə bir bina aqroparkında. Ekranda görürsünüz, Şuşa ətrafındakı o Zəngilandı, Füzulidi, bunların aqroparkları var. Pomidor, xiyar, nə bilim, badımcan və s. monopoliya alıblar. Prezidentin kürəkəni Səməd Qurbanovla birgə iş həyata keçirirlər. Azərbaycan kənd təsərrüfatına məşğul olan kəndlilər, bir balaca biznesmenlər, iş adamları xaricə Rusiyaya pomidorunu, badımcanını, kartofunu çıxarda bilmir. Bunların əli ilə çıxartmalıdır. Monopoliya alıblar. Bunu Rusiyada yaşayan azərbaycanlılar da bilir, bizi izləyən kəndlilər də bilir, zavallı Azərbaycan xalqı da bilir ki, monopoliya da bilir. 2020-ci ildə tamamilə xaricə sən pomidor xiyar apara bilmərsən, ey kəndli, ey kiçik biznesmen, yalnız bunlar apara bilərlər. Bunu mən danışmıram, bunu sənədlər danışır. Buyurun. Baş prokurorluğa zəng edək mi? Aha, buyurun. Hər kəsdən xahiş edirəm, yayımımızı bir dəfə bəyənin. Buyurun. Baş prokurorluğa zəng edirik, ümid edəm götürərlər. Ona qədər mən də belə istirikləri çıxartmışıq. Həmən istiriklər barədə məlumat vermək istəyirəm, bunlar götürənə qədər. Yəni, bu istiliklərlə diktator tanıdı aksiyasını davam edirik və bütün Avropanın hər yerində bu istilikləri görəcəksiniz. Növbəti istiliklərimizdə isə Rövnəq Abdullayev, Anar Əlizadə, Mehriban Əliyevadır. Üçüdür ki, sifariş vermişik, o da gələcək. Baxın bu formada. The Diktator of Azərbaycan, Mundur of Azərbaycan. Yəni, Azərbaycanın diktatorları, azərbaycanlı qatillər. Qoy bütün dünya bilsin ki, bu insanlar qatildirlər. Qoy bütün dünya bilsin ki, bu insanlar canidirlər. Rövnəq Abdullayev, Anar Əlizadə, Mehriban Əliyeva, İlham Əliyev və onların ətrafında olan insanlar. Çox güman gələcəkdə onlara çıxaracaq, amma ilk öncə Mehriban İlham, Anar Əlizadə, Rövnəq Abdullayev, Mehriban Əliyevadır bizim qonaqlarımız və bunları bütün dünyada rəzil etmək bizim qoyub boynumuzun borcu olsun. Bu məsələdə bizə videoları bəyənib paylaşan, dəstək verən hər kəsə Azərbaycanın təşəkkürümüzü bildirməkdir. Tolabə zəng edirəm, hazırda, yəni konkret olaraq telefonu götürüblər, yəni qoyublar qırağa. Telefonlarına, yəni konkret olaraq zəng çatmır. Dövlət Təhlükəsizlik Xidməti, mən əvvəlki yayımlarda da bildirmişdim ki, sadəcə sokarda işinə qarışmamaq, susmaq, ağzını yummaq üçün 350 min dollar pul alır. Şəxsən Anar Əlizadədən və Sokar qrupundan. Onların birgə işbirliyi barədə bilmirəm. O, Əli Nağıyev, Mehriban Əliyevanın əsas, bax, adını belə qoymuşam, siz də özünüz də izləyirsiniz, görürsünüz. Əli Nağıyev dövlətin təhlükəsizliyini qorumur. O, Mehriban Əliyevanın şapalaq vuranıdır, şillə vuranıdır. Göndərir ki, get filan icra başçısını tut, gətir, tutub gətirirlər. Filan nazirin mavini tut, tut, gətir, tut, götürürlər. Ən böyük cinayətkar Sokardır. Sokarın içərisində Anar Əlizadədir. İzləyicilər soruşa bilər və bəzən də bu məlumatlar, bu deyintilər olur ki, deyilənlər. İlham Əliyev, bunun bəzən mən də yəni, ifadə etmişəm. İlham Əliyev, Sokar rəhbəri Rövnəq Abdullayevi gücü çatmır. Bəli, gücü çatmır, amma məsələ tək bununla kifayətlənmir. İlham Əliyevin Sokarın içərisindəki bandadan başqa birgə görəcəyi xarici cinayətlər hansı ki, bu neft pullarıdır ən çox Əliyev ailəsini zənginləşdirən, milyarderə çevirən. Başqa bir şəbəkə yoxdur, qura bilməyibdir. Bu hansı bir təhsil naziri deyil, başını götürəsən, başqa təhsil naziri qoyasan və də təhsildə Azərbaycan daxilindəki məktəblər, universitetlərdən ibarətdir. Bu kənd təsərrüfatı naziri deyil. Avropaklar, kənd təsarrufatı və s. hamısı Azərbaycanın daxilindədir. Bu, daxil işlər naziri deyil, bütün polis Azərbaycanın daxilindədir. Bu, Azərbaycanın nefti ilə bağlı olan bir şirkətdir. Həmən şirkətə Sokar və içindəki bandalar rəhbərliyi eləyir və neftə Azərbaycanın daxilində satılmaqla hakim ailəni, Əliyev ailəsini milyarderə çevirmir, xaricə daşımaqla milyarderə çevirir. Xaricə daşıyanlar isə Anar Əlizadədir, Sokarın o bandalarıdır. İstər İstanbul ofisi, istər Ukrayna ofisi, istər Afrika ofisi, istər Malta ofisi, istər Ukrayna ofisi, istər də ki İsveçrə ofisi, istərsə də Gürcüstan ofisi. Bunları şəbəkəyə Sokar 2005-ci ildə Rövnəq Abdullayev ailəsini gətiribdi və
təsəvvür edirsiniz, bunlar birgə iş görürlər. Bu pullar xaricə daşınır. Başa düşürsünüz, neft xaricə daşınır. Rövnəq Abdullayevi çıxartmaqla iş bitməyəcəkdir. Neft batacaqdır. Əliyevin cibinə gedən neft batar. Mümkün deyil. Yəni bu ona görə onu necə deyim, işindən azad etmir. Həm azad etmir ona görə ki, mümkün deyil. Ümumiyyətlə neft Əliyev ailəsinə getməz bundan sonra. Şəbəkə batar. İkincisi isə Əliyevə sərf edir. Əliyevə sərf edir. Onun üçün 2-2-dir. Nazirini dəyişsin. İqtisadiyyat nazirini dəyişsin. Kənd təsərrüfatı nazirini dəyişsin. Amma onun üçün 2-2 deyil. Sokarı çıxartsın başından. Çünki cinayətləri birgə həyata keçirirlər. Pulları birgə oğurlayırlar. Neftin gəlirlərini birgə oğurlayırlar. Bu asan məsələ deyil. Ona görə də Azərbaycan xalqı yalnız öz neftinə sahib çıxa bilər. Xalq bunları devirməlidir. Xalq bunları devirməlidir. O düşüncədə olan insanlar var ki, deyirlər ki, xeyir, beynəlxalq münasibətlər səviyyəsində həll olunan məsələdir İlham Əliyevin qalması və yaxud da ki, getməsi Rusiyadan, dünyadan, qərbdən asılıdır, İrandan, qonşularımızda İran var, Ermənistan var, bizim düşmənlərimiz. Xeyir, Azərbaycan xalqı öz müqəddəratını özü həll edə bilər. Hakimiyyəti ələ keçirib, başqa ölkələrdəki kimi, Gürcistandakı, Ukraynadakı və s. Ermənistanda olduğu kimi. Hakimiyyəti ələ keçirən kimi bu şəbəkələr var. Nə İran deyək ki, mollaları düşünürlər ki, İran mollaları təxribat törədə bilərlər. Kimlərsə düşünür ki, ay nə bilim Rusiya burada təxribat törədəcəkdir. Xeyr, bunlar mümkün olan bir şey deyil. Xalq ələ ala bilər. Xalq ələ alırsa, güclü xalq olacaqdır. İdarəçilik xalqın əlinə keçəcəkdir. Buranın bütün Daxili İşlər Nazirliyi də, DTX-ı da, Prezident Aparatı da, Milli Xalq rəhbərliyi edəndən sonra heç bir qüvvə Azərbaycanda dəhşətliyin qarşısını ala bilməz. Sahib çıxın, sərvətlərimizə sahib çıxın, başqası gəlib sahib çıxmayacaqdır. Siz, qeyd etdim, əvvəllər qeyd etmişdim, 110 min manat əgər Əliyevlər ailəsi hakimiyyətdən gedərsə, demokratik qüvvələr hakimiyyətə gələrsə, rüşvət olmayacaq, korrupsiya olmayacaqsa, hər bir ailə bir neçə ildən sonra 110 min bank hesabına köçürülə bilər. Bu, həqiqətən də baş tuta bilər. Kim var Məhəmməd bəy, başqa zəng edilər? Tural bəy, zəng etməmişdən öncə bir, məsələn, insanların, vətəndaşların nəzərini çatdırmaq istəyirəm. Bəzi insanlar bilirlər ki, biz burada Azərbaycan dilində danışırıq, yekunlaşır, gedir. Yox, şəxsən mən Twitterimə girib baxa bilərsiniz ki, yəni Sokarla bağlı dünənlərim yazı yazmışam, Twitterimi 92 xarici diplomat revitdiyib. Yəni bunların içərisində səfirliklər var, bunların içərisində diplomatik əlaqələri güclü olan insanlar var. Və 204 nəfər də bu sizə balaca gəlməsin. Twitterdə çox az adamın bəlkə də ingiliscə yazısını 10 nəfər, 20 nəfər, 30 nəfər bəyənib paylaşar. Amma hazırda Sokarla bağlı yazdığım yazı trenddədir Twitterdə. Yəni xarici diplomatlar, xarici səfirliklər və Fransa hüquq mühafizə orqanları Sokarla bağlı konkret olaraq mövqe ortaya qoyacaq. Mən şəxsən öz adıma söz verirəm ki, Sokar adında bu firmanı məhv etməyinə qədər əl çəkən deyiləm. Əlimdən hansı zərbə gəlirsə, Azərbaycan dövlət neft şirkətinə vuracağam. Bunu hər kəs qulağını açsın, eşitsin. Əlimdən hansı cürə də belə zərbə gəlirsə, mən Sokara endirəcəyəm. Və bu günlərində endirirəm. Artıq diplomatlarla bununla bağlı yazılar gedib və Fransanın adını çəkməyəcəm. Çünki kanala sabahlarım gibi rüşvət verib, bəlkə də indi ola bilsin ki, işgər onların pulları Sokarın haradasa. Fransanın ən böyük kanalında bununla bağlı mənim müsahibəm var. Televiziyada bununla bağlı danışacağam. Sokar, qulağını aç, eşit. Rövnəq Abdullayev, qulağını aç, eşit. Siz ki, Azərbaycan xalqının milyardlarını, milyonlarını oğrayacaqsınız. Biz də sizə bax bu formada diplomatik yollarla zərbə edinəcəyik. Ola bilsin ki, bəzən deyirsiniz ki, hə, danışdılar, getdilər. Yox, Azərbaycan dilində sadəcə biz sizə burada informasiya veririk. Bizim əsas məqsədimiz hazırda xarici diplomatlarla, xarici digər səfirliklərlə işləməkdir. İnanmırsınız, görün Twitterimə baxacaqsınız. Mən Dövlət Təhlükəsizlik Xidmətinə yenidən zəng etmək istəyirəm. Əgərlərim onlar azərbaycanlıdırlarsa, əgərlərim Azərbaycan xalqına hörmətləri varsa, götürsünlər. Mən heç İlham Əliyevdən danışmayacağam, Allah and olsun. Mən danışacağam Adnan Əhmədzadədən. Görün mənim şikayətim niyə araşdırılmır. Adnan Əhmədzadə Sokarda Sokar trendinin rəhbərlərindən biridir. Şəxsən Leyla Yevan milyardlarını xaricə daşımaqla məşğuldur. Hakim ailəni. Yığıram. Alo. Növbətçisi. Salam. Məhəmməd Mirzəli danışan. Buyurun, özünüzü təqdim edin. Atı soyad səbərdiniz.
Məhəmməd Mirzəli 1994-cü il fevral ayının 5-i. Ata adınız necədir? Fazil. Eşidirik, buyurun. Sizə düz bir il bundan öncə şikayət vermişdim Adnan Əhməd Sadinlə bağlı. Sokarda oğurluq edən Azərbaycan xalqının, Azərbaycan prezidentinin adına ləkə gətirən bir insanla bağlı. Vətəndaş, nəsə bir şikayətiniz varsa e-mail postunuzu yazmışam, rəis yazmışam. Mən bir ildir yazıb göndərmişəm. Yazılı göndərə bilərsiniz. Mən yazılı da göndər. Baxın. Mən burada bəzən deyə bilərsiniz ki, indi təhqir etdim. Bəzən deyə bilərsiniz, alçatdım. Elə bir şey etdimmi? Nə dedim mən buna? Deyirəm ki, Azərbaycan prezidentinin adını batıran bir insan haqqında sizə məlumat vermişəm, deyir yazılı. Allaha and olsun deyirəm ki, nəyə inanırsınız siz Azərbaycanlılar, inanın. Bəlkə də 300 dəfə bunlara məktub göndərmişəm. E-maillərin hər biri də məndə durub. Yazmışam ki, bu insanlar cinayətkardır. Adnan Əhməd Sadənin qoluna kələpçə vurulmalıdır. Bu insan qanun qarşısına çıxarılmalıdır. Tək Azərbaycan qanunları yox, Dünya Ədalət Məhkəməsinin qarşısına çıxarılmalıdır bu insan. O qədərinə dünyada cinayətlər törədib bu şəxs. Bu qədərinə insanların qanına, bu qədərinə insanların göz yaşına bahis olub. Bu insan məhkəmə qarşısına cavab verməlidir. Görs məni deyir. Əvvəllər deyirdi ki, 60 günə cavab verəcəyik. İndi deyirlər ki, e-mail yazıcından. Yazmışam da. 300 dəfə e-mail yazmışam mən Dövlət Təhlükəsizlik Xidmətinə. Nə qədər yazsam da heç birinə, bir nəsinə də olsun cavab verilməyib. Və gördünüz, telefonu götürəndə, a, bu, ba, belə səslər çıxardı. Niyə? A, mən düşmən deyirəm, mən sizə, mən də Azərbaycan vətəndaşıyam. Mən də ölkəmi sevirəm. Ölkəmi sevməsəm danışmaram. Gəlin ölkəmizi onda qoruyağın da bu harınlamış məmurlardan. Gəlin ölkəmizə qəhmə çıxanın da, gəlin vətəndaşlarımız incidilməsinə stop deyəndə, nə qədər Rövnəq Abdullayev yeməlidir, nə qədər Sokar Azərbaycan adını dünyada biabır eləməlidir. Dəfnə Qaliziyan ölümünün birbaşa sifarişçisi Sokar terror təşkilatıdır. Və buna görə Azərbaycan sabahlarım adı hər hansısa bir yerdə terror ölkəsi kimi tanınsa, deməyin, bu Məhəmməddir günahkar. Deməyin, bu Turaldır. Bunun günahkarı Rövnəq Abdullayevdir. Anar Əlizadədir. Konkret olaraq Adnan Əhmədzadədir. Tural bəy, özünüz eşitdiniz də cavabını gördünüz ki, insanlar necə davranırlar. Məhəmməd bəy, mən bilirsiniz, hara istəyirəm zəng eləyəsiniz. Azərbaycanın İngiltərədəki səfirliyinə bu oğurluqlar, hakim ailənin oğurluqları İngiltərədə baş tutur. Görək onların mövqeyində olan şeydir. London. Azərbaycan Londondakı səfirliyi və nömrəni deyirəm zəhmət olmasa. Buyurun, buyurun. Plus. Bəli. 44. Okey. 20. 20. 193. Necə? 793. 793. 834. 834. 12. 12. Bir dəqiqə, problem yoxdur. Axşam vaxtı bilmirəm, indi orada olanlara. For English, press 1. For Azerbaijani, press 2. If you know the extension of your reply, please dial it now. Salam, siz Azərbaycan Respublikasının Londondakı səfirliyinə zəng etmişsiniz. Daxili nömrəni bilirsinizsə birbaşa yığın. Əks halda siyasi məsələlər üçün 1, konsulluq məsələlər üçün 2, iqtisadi məsələlər üçün 3, humanitar məsələlər üçün 4, mədəniyyət və turizm məsələləri üçün 5, hərbi atışılıq aparatı üçün 6, mühasibatlıq və inzibati məsələlər üçün 7, səfirin qəbul otağı üçün 8 düyməsini daxil edin. Biri basında siyasi məsələ. Biri basında siyasi məsələ də bu. Soruş. Ali var. Alo. Bilməməyəsiz, sağ olasınız. Salam, hər vaxtınız xeyir olsun. Mən Məhəmməd Mirzəli, sizi Fransızdan narahat edirəm. Sizə bir sualım var. Çox güman ki, bunu səsi dinləyəcəksiniz. Mən canlı yayımdan zəng edirəm. İlham Əliyevin Londonda milyonluq malikanələri üzə çıxıb. Bununla bağlı zəhmət olmasa mənə çıxılma verə bilərsiniz. Nömrəmi qeyd edirəm. Ulduz 33-7-28-81-85. Təşəkkür edirəm. Mesaj qoydum, çox güman ki, cavab verərlər də, yəni geriyə zəng edərlər. İnanmıram, versin. Və cavab verməsələr, yəni mən mədəni şəkildə mesajımı qoydum ki, Məhəmməd Mirzəliyəm və sizdən cavab gözləyirəm ki, bununla bağlı mənə açıqlama verəsiniz. Deyəsiniz ki, ya gerçəkdir, ya yalandır.
Yəni, əziz Azərbaycan xalqı, biz bu günlərim sizin üçün zəng edirik. Sizin üçün bu günlərim bu haqlı olun deyək. Sizin üçün vuruşuruq ki, o Azərbaycandan milliyyatları çölə çıxarmasına düşmən biz deyirik. Düşmən Azərbaycanın daxilində hakimiyyətin başındadır. Buyurun, Turabi. Mən yenidən iki anar arasında qalan Leyla Əliyevadan danışalım. Leyla Əliyeva barəsində son bir neçə gündə elə xüsusən Moskva səfərlərinin barəsində elə şok məlumatlar eşidirəm ki, vaxtilə bunu Vidad İskəndərli bir neçə dəfə bildirmişdir ki, Leyla Əliyeva, Mehriban Əliyeva, İlham Əliyev gəlirlər, Moskvadakı Ukrayna otelində qalırlar, kef məclisləri keçirirlər, oğlanlar, qızlar gətirirlər və s. Narkomaniya orada tam yüksək səviyyədə olur. Leyla Əliyevan barəsində bilmirəm bu məlumatları danışım yoxsa yox. Əslində mənə bir məlumat veriblər, daha doğrusu mənlə əlaqə yaratmaq istəyirlər. Sözün açığı çoxumuzun tanıdığı bir şəxsdir. Bildirib ki, ona Leyla Əliyevanın Moskvada otağına apardığı şəxsdir. Leyla Əliyeva barəsində elə şeylər danışır ki, aqressivliyi, hətta vurmağı, qışqırmağı, birgə narkotik iləməyi, kokain iləməkləri, elə şeylər danışır. Mən ondan xahiş etmişəm, bir neçə dəfə xahiş etmişəm ki, bizim efirimizə gəlsin. Çalışacağım ki, bizim efirimizdə onu danışdırım. Söhbət oğlan deyil, qızdır. Hansı ki, Leyla Əliyeva Moskvaya gidərkən onunla görüşür. Onunla görüşür və bir neçə dəfə vurub da onu sadəcə, yəni adamdakı normal qızdakı normal adamdır. Normal qızdır, özünün dükanı var, kosmetika salonu var və s. Və çalışacağım onu danışdırım mən. Çalışacağım danışdırım, görün nələr danışır. Görün nələr danışır. Bu haqda danışmaq istəməzdim, amma görün Azərbaycan pulunu necə eləyirlər, kimlər idarə edir, oğurluyurlar və nələrə xərcləyirlər. İlham Əliyev də deyir ki, məmurların övladları qudurğanlıq eləməsinlər. Get öz qızlarına, övladlarına bax, görün qudurğanlığı kim eləyir. Robert, bəzi insanlar ola bilsin ki, icra edə bilərlər ki, sizin verdiyiniz və yaxud da mən verdiyim məlumatlar yalandır. Baxın, hazırda Rövnəq Abdullayevin oğlunun bax həmən elə ad çəkilən məkanlardan göndərilən videosunu sizə təqdim edirəm. Buyurun, bizdə yalan söhbət yoxdur. Yalan elə hakimiyyətdədir. Üzr istəyirəm, mən videonu tapım buradan. Bu şəkildir. Videonu təqdim edeyim sizə, baxın. Yəni bizdə yalan bir söhbət yoxdur. Yalancı qoy onlar çıxsınlar. Hə. Baxın. Bax. Rövnəq Abdullayevin oğludur. Qısa sadə uzaq sizə videonu təqdim edirəm. Full video var. Full videonda yaxın günlərdə sizlərlə bölüşəcəm. Yəni konkret olaraq bu insan konkret olaraq dostları ilə Tural bəy ən birinci Azərbaycanda birincisində bir diskotekada oturub keyf edirdilər. Və ikinci videoda adını çəkdiyiniz Moskvadakı Ukrayna otelində şef məclisindədir bu insanlar. Konkret Azərbaycanda bu keyfi çəkə bilmədiklərinə görə kameraya tük gəlməsinlər deyə xaric edirlər. Amma xaricdən də Tural bəy bizə yəni bu formada videolar gəlir və bu videolarda biz insanlarla bölüşmək istərdik. Məsələn, burada bir dənə də məlumat gəlib. İcazəniz varsa buna təqdim edə bilərim. 2 saylı Razində yerləşən 2 saylı doğum evindən üzbəyüz. Baxın. 2 saylı doğum evindən üzbəyüz Tural bəy. Bu evi görürsünüz, bu villanı. Bu villa ərazisində sizə adresini göndərəcəm, baxarsınız. Rövnəq Abdullayevin bacısı Səidə xanıma aiddir. Mən sual edirəm, Rövnəq Abdullayevin bacısı Səidə xanım bu milyonluq villanı necə alıb? Səidə xanım hər hansısa bir dövlət işində işləyir? Xeyr. Hər hansısa bir vəzifəsi var? Xeyr. Hardan alıb bu pulu? Hardan da Azərbaycan xalqı sizin 2 saylı razində doğum evindən üzbəüzdür bu ev. Həmən kutuya gedə bilərsiniz. Baxın, mən deyirəm, siz gedin yoxlayın.
həmən küçə yolun bu başında, yolun o başında da mühafizəçilər tərəfindən qorunur. Evin ətrafında yoxdursa 100 dənə kamera var. Evin hər tərəfi ki, birdən kimsə bulan cib şəkillərin yadını çəkə bilər. Biz nə şəkil çəkirik ki? İçəridən bizə məlumatlar göndərilir və o məlumatları sizlərlə bölüşmək istəyirəm. Məsəl üçün, Səidə Abdullayeva bu qadındır. Səidə Abdullayeva. Məlahid Abdullayeva. Və Natavan. Bu öz işçisini Tural bəy, mən canlı yayından sonra mütləq sizə o videonu göstərəcəm və o videonu söz vermişəm ki, məhkəmə günündə Rövnəq Abdullayevdən məhkəmə günündə paylaşacağam. Öz işçisini necə döyür? O döyülən videodan sonra skandal olacaq ölkədə. Məlahətin qollarına qandal vurulmalıdır. Təbii ki, Rövnəq Abdullayev də bu cinayətkarın səbəbkarlarındandır. Çünki Məlahətin yoldaşı Mehman yadınıza gəlsə 2015-ci ildə bu hadisə baş verdi neft daşlarında. Həmən vaxtı nə qədər nə bizim neftçilərimiz öldü. Həmən neftçilər niyə öldü? Həmən neftçilər üçün vadovozlar gəlirdi. Elə bir ki, qəza şəraitində olanda içinə girirlər. Tural bəy, qapılar bağlanır, atılır suyun içərisinə və sağ qalırlar. Həmən şeyləri dünyanın elə bir ki, İsveçrədən alınmalıymış, həmən şey Kanadadan alınmalıymış. Bu insanlar Kanadadan almayıblar. Çindən gətiriblər. Birin qiyməti məsəl üçün deyim ki, 20.000 dollardırsa, Çindən mın patelkasını alıblar 2.000 dollara. Bax, bu günlərin o 2015-ci ildə neft daşlarında ölən insanlar artıq şahid olursunuz. Sizin həyat yoldaşlarınızın, sizin ailə üzvlərinizin ölmək səbəbi Mehman kimi pul həvəskarı olan bax bu Natavanın əridir. Natavan xanım haqqında da sizə məlumatlarımı verməyə davam edəcəyəm. Konkret olaraq mən sizə demək istərdim ki, Rövnəq Abdullayevin ailəsində bir düzəməlli insan yoxdur. Mən qeybət qırmıram, amma mən faktlarla danışıram. Rövnəq Abdullayevin ana əzadən iki tankeri piratlar tərəfindən Afrika bölgəsində ələ keçirilir və onlardan Tural bəy dediyi kimi 200 min 150 milyon dəyərində rüşvət istəyirlər. Və Tural bəy dedi ki, artıq havalimanından, yəni Heydərov havalimanından təyyarə qalxıb, gedib həmən pulları... İstanbuldan gedirdi. İstanbuldan, bəli, mən üzr istəyirəm. Orasını ona geç. Məxsus özəl təyyarəsi beyninə uçub və mənmə bildirir ki, dəqiq bilmir, çox güman ki, beyninə nə görə səfər edir? Çox güman ki, həmən pullar rüşvətin pulunu ödəmək üçün gedir, yəni və tankerləri bıraxsın. Əslində, tankerləri bu biabırçıq, böyük bir dünya skandalına çevrilməməsi üçün yəni edirlər bunu Azərbaycan rüşvətin. Oğlunu zaten sadəcə bu böyük bir skandala səbəb olmuşdu. Sadəcə mən son sözüm özüm üçün son söz olaraq demək istəyirəm ki, Azərbaycan xalqı nə qədər ki almayacaq, Azərbaycan xalqı nə qədər ki haqqını istəməyəcək, nə qədər ki bu qədərinə cinayətlərə susacaq və bu formada olacaq. Azərbaycan xalqı nə qədər ki qazın qiymətinə etiraz etməyib, gedib zooparkda hər hansısa bir heyvana, eşşəyə, itə, ata baxacaqsa, heç zaman heç bir şey düzəlməyəcək Tural bəy. Mənim yəni son sözüm bundan ibarətdir. Təşəkkür edirəm Məhəmməd bəy. Sağ ol, minnətdar. Canlı verilişdəyik və xahiş edirəm sonda yayımdan çıxmadan öncə yayımımızı bəyənin və kimsə yeni qoşulubsa əvvəlki məlumatlarımıza mütləq qayıdın, qulaq asın. Bu məlumatları hər kəs izləməlidir. Minnətdaram.